Beautiful. Did you have any objections to this? Tamam, sen yapma falan bir değer bir şey. Tadına bak şöyle. Şey. Şu anda yemiş yığı. Sonra mı diğer şey var? Seyri üzümlerde oldu. Nasıl sıktı onda şey. Düzü keyfi yiyorum şimdi. Değerli ziyaretçiler. Neçe gündür ayağına gitmiştik. Şirinliğinden artık teyipti, ötü patlayıp. Maşallah. Bak bak bak, yüzüne bak. Ya. Bu defterse. Kaş ki bu kokunu da çatırma olaydı kamerayla. Hamza yeri koy, hamza oturmayasın. Tek. Ama sen bu arki olsun, ama boş olmalı. Arkadaşlar öyle kâr. Onu belki diyelim üstüne saman örtü ya şeyle mesela. Gün yandırmasın. Onu da kurtardın mı? Evet, bu kurt varmışlar. Var yaşlı. Bu kerenleri gün bir spitaneyle var. Ha, gün karpuzlar yaxşı. Xəstəyik vurdu. Evet, karpuzu xəstəyik vurdu. 2-3 tane sen var. Biri burada var, biri orada var. Değerli izleyiciler, bil bu formada kalırdık. Bunun yerden oraya hündürlüğü arası 3 metreden çoktu. Eksperiment için bu formada elədik. Bəzilərini kəndir, aslında bunu setkadan asırlar, biz kəndirlə bağladık. Bəzilərini kötüyün üstüne koyduk, bəzilərini bu taxtanın üstüne belə koyduk. Üstünde otla örtülük, gün bir başa şoğası yandırmaz. Bu videomuz daha geniş baxılsa, qəşək like toplasa, gələn illəri yaxşı bir eksperiment edəcəm. Qarpızı yemişə calamaq, balqabağı yemişə calamaq, yemişi balqabağa calamaq. Bu divarın dibi beləcə, gördünüz ki, məhsul düzətmişik yuxarı, ötən videolarımızda baxırsınız. Bu divar boyu beləcə, hamısını fərqli-fərqli sizin üçün maraqlı olsun deyə eksperimentlər aparacaq. Ona görə də bacarım bu video 15 min, 20 min like toplasın ki, biləkin hamı yani bunu istəyir eləməyə.
İnsan öz əlinin bəhrəsini yeyəndə daha dadlı olur. Bəlkə də bütün yemişlər eyni dənir. Bunun yisi maa bir qəribə gəldi. Yaxşı mənada. Dərin kəziyyət çəkmişik ona görə. Həm soçludur, həm də şirindir. Dəyərli izləyicilər, bir eksperiment aparmaq istəyirik. Günən axşam qərara gəlmişik, yemiş çox olduğuna görə, yəni ki, bunu hamısını qulağı başı birini yeyərik, ikisini yeyərik. Hamısı dəyib deyə, zay olmasın deyə qənd eləyədik. Hansı ki, o çuğundurdan olan qənd. Yəni, qanunu qənd, şəkər, besox. Ümumiyyətcə, bütün şirin meyvələrin hamısından qənd olur. Hətta qamışdan belə olur. Xarici dövlətlərdə qamışdan da qənd hazırlayırlar. Amma bəzi meyvələr baha olduğuna görə, yəni ki, bu yemişdən qənd hazırlasalar, yemişin qiymətindən qəndin qiyməti uyğun gəlmir deyə, ona görə baha məhsul ortaya çıxır, ona görə bu yemişdən qənd hazırlamır. Amma əslində, bütün meyvələrin hamısından qənd hazırlamaq olur. Çuğundurdan hazırlanan qənd zavodda bizim el dilimizdə pataş deyirlər, sönmüş əhəngə qoyulur, yəni zavod şəraitində filtrlərdən keçir. Biz də bunu artıq bir 10 dəvədə süzmüşük, amma mən axıma bir ideya gəlibdir, bunu bu formada mən filtrasiya eləmək istəyirəm ki, yəni içində olan o iri dənəciklər çıxsın ki, tam su tam duru olmalıdır ki, qəndin rəngi şəffaf olsun. Görək alınacaq. Mən belə bir şlanq düzətmişəm, qapaq. Thank you.
köpüğünü təmiz alırıq, köpük qalmasın. Bu yığılan körədən də, kokteyldən də uşaqlara dondurma hazırlamaq istəyirəm bu formada. Dəmirin üzərinə biraz düz tökürük. Qoyuruq qazanımız pişməyə. Dostlar, hələ də şəkərimiz qaynayır. Altını tam aşağı xodda qoymuşuq. Dibi yapışmasın. Nədənsə də kristallaşma getmir. Bu resepti mən internetdə baxdım. Əslində, yemişdən heç kim eləməyibdir. Dedim, yəni yemiş şirindirsə də eləmək, yəni bundan qənd eləmək olar. Bütün şirin meyvələrin hamısından qənd olur. İndi bunu eksperiment üçün eləyirik. Artıq gördüyünüz kimi boyda yemiş qaynayıb bu boyda olubdur. Artıq az qalıb, axşamdan qaynayır. Görək qənd alınır mı? Əgər alınmasa, növbəti videomuzda çoğundurdan, qırmızı çoğundurdan, qarpızdan və fərqli şirin meyvələrdən hamısından yoxlayacaq, görək. Alınsa, qənd eləyəcəyik. Alınmasa da onu hansısa bir kompot kimi və yaxud pavidla kimi istifadə edəyərik. Burada tam suyu çəkildi. İndi bunu bir qaba tökürəm, soysun, sonra soyucuya qoyacam. Necə alındığını sizlərlə bölüşəcəm. Nazik yayırıq, soğumağa qoyuruq, görək nə göstərir. Alınar, şəkər kimi əzərik. Alınmaz, bunu belə şirin çörəyə. Bulqların arasında istifadə edirəm. Daha çox pavidliyə bənziyir. Dəyərli izləyicilər, qənd hazırlanma, belə deyək, meyvədən qənd hazırlamaq reseptləri kanalı bütün YouTube-da olmadığı üçün mən belə qərara gəldim ki, günəndən bu yemişdən birinci qənd hazırlayaq. Növbəti videomuzda bütün meyvələrdən eləyəcəyik. Ona görə də videonu like edin, elə videolar gəlsin. Növbəti videomuz qarpız videosunu, qarpızdan hazırlamaq istəyirik. Qəndi və çoğundurdan da hazırlayacaq və digər meyvələrdən də əgər bu videolar yaxşı baxılsa. Düzdür, burada qəndləşmə getməyibdir, nəyəsə səhv eləmişik. Amma mən artıq sirrini tapışım, qarpızda onu yoxlayacaq. Bərkinməyib, pavidla kimi olub bu. Eyni pavidla qalır. Eyni pavidla. Bunun qəndləşmə prosesi zavod şəraitində olur. Bizdə o zavod şəraiti olmadığı üçün növbəti videoda ev üsulunda bir az sirrini tapmışam qəndləşmə. Çünki qarpızdan onu eləyəcəyik. İnşallah ki, gələnki videomuzda eksperimentimiz uğurlanır. Melon sugar bellissimo.